Müdafiə Nazirliyi Erməni işğalından azad olunan Kəlbəcər rayonunun Göydərə kəndindən görüntülər təqdim edib. Kənd dağətəyə ərazidədir. Yerli əhalinin məlumatına görə yaşayış məntəqəsini 19-cu əsrdə həmin rayonun Kilsəli kəndindən gəlmiş ailələr Göydərə adlı yerdə salıblar. Dərə isə suxurlarının rəngini göyə çaldığına görə belə adlandırılıb. 1993-cü ildə Ermənistan Respublikası Silahlı Qüvvələri tərəfindən işğal edilən yaşayış məntəqəsi 44 günlük vətən müharibəsinin nəticəsinə əsasən imzalanan üç tərəfli bəyanatdan sonra azad olunub.